Superlərinin varlığına inanırsınız, bəs əjdahaların, bəs vampirlər sizcə yalnız kinolarda olur? Təbii ki, bu personajlar nağılların, filmlərin qəhrəmanlarıdır, amma 1960-cı illərdə Londonda tapılan artefaktlar insanları buna şübhə ilə yanaşmağa vadar edib. Vaxtilə Thomas Theodore Merlinə aid olan köhnə bir yaşayış binasını sökərkən onun zirzəmisindən xeyli sayda ağzı möhürlənmiş taxta yeşiklər aşkarlanır. Yeşiklər açıldıqda isə insanlar heyrətə düşür. Onların içərisindən müxtəlif məxluqlara məxsus cəsədlər çıxır. O məxluqlar ki, onların varlığı mümkünsüz hesab edilir. Qutuların içərisindən öz görünüşü ilə mifik canlılar olan pəriləri xatırladan qanatlı skeletlər, əjdahaya bənzər məxluqların, hər hansı canlı və ya insana xas hesab edilməyən kəllə sümükləri aşkar edilir. Onların yanında isə hər canlının xüsusiyyətlərində əks olunduğu çoxlu sayda unikal əlyazmalar tapılır. Tapıntıları tədqiq edən alimlər bütün bunların Thomas Theodore Merlinə məxsus olduğu qənaətinə gəlirlər. Bunun başlıca səbəbi isə Thomas Merlinin müəmmalı həyatı və ömür boyu apardığı araşdırmalar olur. Thomas Merlin 1782-ci ildə Londonda dünyaya gəlib. Doğuş vaxtı anasını itirən Thomas'ı atası Edward Merlin böyüdür və tərbiyə edir. Hərbi general olan Edward oğlu dünyaya gəldikdən qısa müddət sonra pensiyaya çıxır və özünə yeni məşğuliyyət tapır. O, təbiətin sirli qatları ilə maraqlanmağa, oğlu ilə birlikdə dünyanı gəzərək varlığı sübut olunmayan heyvan və bitkiləri axtarmağa başlayır. Bu səyahət Edward dünyasını dəyişənə dək davam edir. O, vəfat etdikdən sonra isə işini oğlu Thomas Merlin davam etdirir. Elmi tədqiqatlarla məşğul olan Thomas dövrünün tanınmış alim və mütəxəssisləri ilə yazışmalar aparır və öz unikal kolleksiyasını toplamağa davam edir. Thomas Merlin bu kolleksiyanı nümayiş etdirmək qərarına da gəlir. Bu fikirlə o, Amerikaya səfər edir. Lakin dar düşüncəli yerli əhali onun nümayiş etdirdiyi varlıqlara qarşı neqativ reaksiya sərgiləyir. Bunu görən tədqiqatçı öz kolleksiyasını dünyaya nümayiş etdirmək fikrindən daşınır və geri qayıdır. Thomas Merlinə qarşı belə neqativ fikir formalaşmasının digər bir səbəbi isə onun xarici görünüşü olur. Yaşından çox cavan görünməsi haqqında müxtəlif söz-söhbətlərin yayılmasına gətirib çıxarır. Bu söz-söhbət o həddə çatır ki, Thomas'ı ona ölümsüzlük bəxş edə biləcək mistik məşğələlərdə ittiham etməyə başlayırlar. Bu şübhələr 1942-ci ilin yazında daha da artır. Belə ki, həmin vaxt özünü Thomas Merlin adlandıran bir şəxs Londonda ona məxsus evin sənədlərini təqdim edir və evi Tenbridge uşaq evinə bağışladığını bəyan edir. Bir şərtlə ki, ev heç vaxt satışa çıxarılmayacaq və zirzəmisi heç vaxt açılmayacaq. Thomas Merlinin fəaliyyətini izləyən insanlar sözsüz ki, həmin vaxt onun öldüyünü düşünürdülər. Çünki 1942-ci ildə tədqiqatçının 160 yaşı olmalı idi. Lakin özünü Thomas Merlin adlandıran həmin şəxs tezliklə yoxa çıxır və onu tapmaq mümkün olmur. Bununla belə qoyduğu şərtə əməl olunur və evin zirzəmisi açılmır. 1960-cı illərə dək. İndi bu unikal kolleksiya yazıcı, heykəltaraş və illüstrator Alex Sieff adlı bir şəxsin əlindədir. O, kolleksiyanı yaratdığı Merlinin Zirzəmi Muzeyində onlayn şəkildə sərgiləyir. Alex Sieff bu kolleksiyanı necə əldə edib demək çətindir. Lakin çoxları bu artefaktların həqiqiliyinə şübhə ilə yanaşır. Onlar hesab edirlər ki, kolleksiya əslində Alex Sieffin təxəyyülünün və bacarıqlı əllərinin məhsuludur. Bu düşüncə muzey ətrafında formalaşan bütün mistik fikirləri dağıtsa belə, mifik canlıları xatırladan bu skeletlər insanın qanını dondurmağı və maraq oyatmağı bacarır. İşgüzar Gülnar.